Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Belə aktual olan bir mövzu haqqında danışacağıq. Uşaqların zəkasının inkişafı üçün valideynlər hansı nüanslara fikir verməlidirlər? Bu haqqda bizə Murad bəy deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir. İlk öncə bizim valideynlərlə olan işimizdə əsas diqqət etdiyimiz məsələlərdən biri valideynlərin uşaqlarına olan kontaktıdır. Ənənəvi tərbiyə metodunda təəssüf ki, valideynlərin əsas maraqları öz istəklərinin uşaqları tərəfindən icra olunması ilə bağlıdır. Ancaq zəkalarının inkişafı ilə bağlı, bacarıqlarının inkişafı ilə bağlı, ümumiyyətlə uşağın gələcəyinin qurulması ilə bağlı valideynlərin diqqət etməli olduğu birinci məsələ uşaqların yaşadığı şeyləri necə qavradıqları, yəni uşaqların dünyaya baxış tərzidir. Təbii ki, bu valideynlə uşaq arasındakı kontaktın əsas göstəricilərindən biridir və bununla bərabər növbəti mərhələdə valideynlərin diqqət etməli olduğu ikinci məsələ övladların bacarıqlarıdır. Yəni maraqları nələrdir, nələri bacarırlar, nələri bacarmırlar. Ondan sonra artıq zəkalarının belə deyək də quruluşlarını və inkişaf yönlərini qiymətləndirmək olar. Məsəl üçün bir uşağın kinestetik zəkası yaxşıdırsa, onun yaxşı idmançı ola biləcəyini göstərən əsas amillərdən biri də bu. Amma valideyn bunu israr eləyirsə ki, yox, sən universitetdə oxumalısan, həkim olmalısan, bizim nəslimizdə idmançı yoxdur, idmandan belə deyək də gələcək qurmaq mümkün deyil. Bu artıq uşağın belə deyək də bacarıqlarının görməzdən gəlinməsinə, eyni zamanda həyata olan marağının da itməsinə səbəb olur. Araşdırmalar göstərir ki, uşaqlar istədikləri sahələrdə irəliləmədikcə, inkişaf etmədikcə, valideynlər onları nəyəsə məcbur elədikcə, artıq həmin istəmədikləri sahədən yox, eyni zamanda həyata olan bütün maraq və motivasiyaları sönür. Ona görə valideynlərə tövsiyəmiz olar ki, ilk növbədə övladlarını tanımağa çalışsınlar. Onlar nələri xoşlayırlar, nələri istəyirlər, nələrinə maraqlanırlar. Ondan sonra artıq onların zəka səviyyələrinə və quruluşlarına görə, yəni təbii ki, zəkanın da növləri var, həmin növlərinə görə artıq bunları qiymətləndirmək olar. Təşəkkür edirəm məlumat üçün, çox sağ olun. Bəli, bizim çatdıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun, hələlik.